Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Soydaş proqramının növbəti buraxılışında xoş gördük sizləri. Bugün borçalı elimizdən danışacağıq və borçalı elimizi Azərbaycan Respublikasında və eyni zamanda Türk dünyasında təmsil edən borçalı cəmiyyətinin fəaliyyəti haqqında söhbət edəcəyik. Və bugünkü proqramımızda çox özəl qonaqlarımız var və borçalı cəmiyyətinin təmsilçiləri bugün qonağımızdır. Məndən sol tərəfdə tanınmış şairimiz Elah Saqqalı, Borçalı İctimai Cəmiyyətinin İdarə Heyətinin üzvü Mədəd Coşqun. Çox xoş gəlmişsiniz Mədəd müəllim. Təşəkkür. Və məndən sağ tərəfdə yenə də Borçalı İctimai Cəmiyyətinin Mətbuat və İnformasiya Xidmətinin rəhbəri, şair publisist Elbəy Cəlaloğlu. Elbəy, xoş gəldiniz. Təşəkkür edirəm. Borçalı cəmiyyəti ötən eladdan, yəni borçalı cəmiyyətinin iş fəaliyyəti əslində eladdan elata ölçülür. Bu iyul ayının 26-sında artıq 2 aydan biraz artıq vaxt qalıb. Təbii ki, borçalı cəmiyyət artıq bununla bağlı start verir fəaliyyətlərinə. Bu işdə cəmiyyətə uğurlar diləyirik. Və bu ötən müddət ərzində, yəni ötən eladdan bu günə kimi, bu gün artıq may ayının ortasıdır. Bu müddətdə cəmiyyət hansı fəaliyyətləri gördü, cəmiyyət hansı sorunların həllində bilavasitə iştirak etdi, ümumiyyətlə, borçalıda durum necədir? Bütün bu suallarla bağlı mən istəyərdim ki, öncə hörmətli ağsaqqalımızdan başlayaq. Mədəd müəllim, borçalıdan nə xəbər? Öncə, yəqin ki, bizim izləyicilərimiz, bizim soydaş proqramının əziz izləyiciləri hər zaman borçalıdan vətənimizin tarixi Azərbaycan coğrafiyasının bir bölümüdür, orada bizim soydaşlarımız yaşayırlar. Onlardan hər zaman xoş xəbərlər eşitmək istəyirlər. Siz də həm borçalı Bakıda yaşasaz da, borçalının təmsilçisisiniz, borçalı cəmiyyətinin idarə heyətinin üzvüsünüz. Bu barədə istəyərdik ki, borçalıdan ümumi bir qısaca durum necədir, bu barədə eşitək sizdən. Rüfət müəllim, hər şeydən əvvəl borçalıları, borçalı cəmiyyətinin üzvlərini studiyanıza dəvət etdiyinizə görə sizə minnətdarlığımı bildirirəm. Çünki bu iki nəfərin burada iştirakı deyil. Bu borçalı böyük qayğının təcəssümüdür. Biz bunu belə görürük. Belə görürük ki, bu verilişin təşkili borçalıya dəstək deməkdir. Təkcə borçalı cəmiyyətinə yox, bütün borçalıya dəstək deməkdir. Doğrusunuz. Ona görə sağ olun və dinləyicilərimizi salamlayıram. Fürsətdən istifadə edərək. Borçalıda vəziyyət, necə deyirlər, tarix boyu həmişə kəşməkeşli olub. Rahat olub, çətinliyi olub. Amma indiki hal-hazırda olan vaxtı nəzərə alsaq və xatırlasaq ki, hamının bildiyi bir neçə il bundan əvvəl Qamsa-Xurdiya tufanı oldu. O tufanda borçalılar nə zulmlar çəkdi. Ondan bu yana gəldikdə indi vəziyyət ona nisbətən xeyli yaxşıdır. Əhalinin əhval ruhiyyəsi yaxşıdır. Adamlar öz işlərinə inamla yanaşırlar, işlərində bir ümid var, bir sabaha ümidlə baxış var. Və mən qeyd eləmək istəyərdim ki, bu ümidin yaranmasında borçalı cəmiyyətinin çox böyük əhəmiyyəti var, çox böyük fəaliyyəti var. Heç təsadüfi deyil ki, son vaxtda, son 2-3 ildə mənim yaşadığım baş keçid rayonuna, yəqin ki, Marnioli də, Bolisi də vəziyyət belədir. Bakıdan onlarla, yüzlərlə hər kəndə adamlar köçür. Bir vaxtı sahibsiz qalan evlər yenidən bərpa edilir. Hətta belə deyərdim ki, Rüfət müəllim, orada evlərin qiyməti də get-gedə bahalaşır. Çünki artıq cəmaat şəhərin nə olduğunu, mahiyyətini başa düşüb. Və o ağırlardan canını qutarıb şəhərə gələn adamlar bu mühitə öyrəşə bilmir və öz gözəl təbiətlərinə, öz gözəl vətənlərinə, öz gözəl torpaqlarına qayıtma fikrindədirlər. Bu isə orada qalan adamlara böyük ümid verir. Onlar daha da bərkirlər, daha şad və yüksək əhval ruhiyyədə olurlar. Ümumiyyətlə, belə götürdükdə borçalılar, xüsusilə mən öz rayonumdan deyə bilərəm, baş keçid əməksevər xalqda öz əməkləri ilə dolanırlar, narazı deyirlər. Dövlət rəhbərliyindən də narazı deyirlər. Ümumiyyətlə, aydındır ki, problemlər çoxdur,
ağrılar, acılar çoxdur. Mən düşünürəm ki, o problemlər haqqında biz əlbəttə, söhbət edirik. Bəli, bəli. Amma ümumiyyətlə götürüldükdə vəziyyət yaxşıdır. Vəziyyət məyus edici deyil və ümidlər çoxdur. Çox gözəl. Və gələcək ümidlər çoxdur. Təbii ki, biz Borsalı elimizdə, yəni Gürcüstanın hər bir güşəsində yaşayan, nəinki Borsalda, eyni zamanda başqa Gürcüstanın başqa bölgələrində də soydaşlarımız var. Onların yaşam tərzini, problemlərini izləyirik və bizim də bir media olaraq borcumuz bu problemlərin üstünə getmək, o problemlərin həllində həm də Gürcüstan hakimiyyətinə yardım etməkdir. Və bundan ötürü də Azərbaycan hakimiyyətinin də üzərinə müəyyən vəzifələr düşür soydaşlarımıza sahib çıxmaq kimi. Amma uzun illərdir ki, artıq soydaşlarımıza, borsallı soydaşlarımıza sahib çıxacaq bir qurum gəldi ortaya. O da borsal cəmiyyətidir. Və mən istəyərdim ki, borsal cəmiyyətinin ötən elatdan üzübəri fəaliyyəti haqqında Borsal Cəmiyyətinin mətbuat sorumlusu Hürmətli Elbəy bəyi eşidək. Təşəkkür edirəm, Rüfət bəy. Mən əvvəlcə qeyd eləmək istəyirəm ki, bugün biz borsal türkləri dedikdə, Gürcüstan coğrafiyasında, Gürcüstan ölkəsində yaşayan Azərbaycan türkləri bütövlükdə nəzərdə tuturuq. Baxmayaraq ki, borsalı tarixi toponim olaraq indiki Gürcüstan tərkibində deyək ki, müəyyən bir ərazi idi. Ancaq bugün onun tək Qaraçöp mahalı var, o tərəfdə Kartlidi, Şida Kartlidi bölgəsidir və bu tərəfdə yəni Azərbaycan türklərinin yaşadığı bütün bölgələri biz bir yerdə şərti olaraq Borsalıya götürürük və Borsalı türkü dedikdə bunlar başa düşülür. Borsalı cəmiyyəti də bugün həmin bu Borsalı türklərinin onlara xidmət etməsi üçün yaranmış bir təşkilatdır. 2009-cu ildən bildiyiniz kimi Zəlimxan Məmmətli sədr seçildi. Və mən də elə həmin vaxtdan Zəlimxan bəylə həm də bir dostumuz olduğuna görə, bir özümə böyük qardaş hesab elədiyimə görə yaxınlaşdıq və əməyimizi bir yerdə müəyyən qədər, yəni gücümüz çatan əməyimizi sərf elədik və məqsəd də nə idi? Ən önəmlisi, mən hesab edirəm ki, bugün biz qətiyyətlə deyə bilərik ki, Güney Qafqaz dünyada strateji bir məkandır. Elə bir məkan ki, bütün süpergüc dövlətlərin həm də burada bir marağı, həm də burada bir gözü var. Ona görə də, deməli, burada Güney Qafqazda aparıcı iki böyük ölkə var, Azərbaycan və Gürcüstan ölkəsi. Və bildiyimiz kimi, Ermənistan həmişə vasal rolunda olubdur, Rusiyanın vasalı olaraq olubdur. Ancaq bu dövlətlər özlərinin tarixini yaşada biliblər, hər iki dövlət, Azərbaycan və Gürcüstan. Özünün mədəniyyətini yaşada biliblər, müstəqilliyinə nail ola biliblər və demokratik prosesə başlayıblar. Və mən deyərdim ki, Gürcüstanda bugün demokratik proses daha sürətlə gedir. O da təbii ki, Saakaşvilinin dövründən başladı. Düzdür, müəyyən nöqsanlar var, ancaq o proses bugün davam edir və hətta bizim artıq ənənəvi bir hal alıb, orada tez-tez deyək ki, nazirlərin dəyişməsi falan. Belə bir zamanda borçallar nə etməlidir? Borçallar deməli, Gürcüstanın müstəqilliyinin qorunması, ərazi bütövlüyünün qorunması, mədəniyyətinin inkişafı üçün öz əməyini sərf eləməlidirlər. Və borçal cəmiyyətinin ən belə tez-tez eşidilən tezislərindən biri bu oldu ki, ölkə vətəndaşı olan hər kəsin yaşadığı ölkə milli dövlət hesab olunur. Doğru. Və bu rakursdan yanaşsaq, hesab edirəm ki, borçalda yaşayan hər bir borçalının milli dövləti Gürcüstan, həm də Gürcüstandır. Bu mənədə borçallar həm də borçludurlar Gürcüstanın inkişafına əməyini sərf eləməyə. Və bugün borçal cəmiyyətinin fəaliyyəti nəticəsində və onun ən böyük əsəri olan Elat bayramının fəaliyyəti nəticəsində və biz görürük ki, gənclərimiz inkişaf edirlər, daha çox o siyasi mühitə, siyasi ailəyə daxil olmaqdadırlar və Gürcüstanın öz əməkləri sərf eləməkdədirlər ki, bu da çox sevindirici haldır. Bugün nəinki Gürcüstanda, Gürcüstanın kənarda, Azərbaycanda da, tutaq ki, Türkiyədə də və digər Avropa ölkələrində də borçalı gəncləri təhsil alırlar, oxuyurlar, inşallah qabağa gedəcəklər. Və 2009-cu ildə elə Zəlimxan Məmmətli Elat bayramının təşəbbüsünü irəli sürdü və biz idarə heyəti olaraq onun ətrafında toplaşdıq, eləcə də müavinləri, ümumiyyətlə icra aparatı və bu Elat bayramının hər il təşkil elədik. Çox önəmli həm də faydasını verdi. İnsanlar bir araya gəldilər. Orada biz dövlət və dövlətçiliyimizin inkişaf eləməsi üçün deməli, arzularımızı söylədik, tezislərimizi dedik və bu günə qədər davam edir. Və yaxın iki aydan sonra
deməli 8-ci ənənəvi Borsal Türklərin Elat Mədəniyyəti gününü keçirəcəyik və siz də orada hər il iştirak edirsiniz, çox sağ olun, çox əmək sərf elədiniz və hamıya da məlumdur ki, hər il bu Elat bayramına təkcə Azərbaycan və Gürcüstandan deyil, dünyanın müxtəlif ölkələrindən burada iştirakçılar gəlir. Və bu o deməkdir ki, Gürcüstanın mədəniyyətini, Borsal Türklərinin mədəniyyətini bu bayram vasitəsilə biz həm də xaricə, beynəlxalq aləmə daşıyırıq və belə deyək, mədəni mübadilə gedir. Fikir mübadiləsi gedir, mədəni mübadilə gedir və insanlar inteqrasiya edirlər və bu çox sevindirici haldır. Çox sağ olun Elbəy bəy. Təbii ki, Elat bayramı artıq iyul ayının 26-sında 8-ci Elat bayramı keçiriləcək. 3 Elat bayramında iştirak etmək mənə də nəsib olub və onun ikisində hətta aparıcı kimi iştirak etmişəm. Bu həm də mənim bir vətəndaş borcumdur, mənəvi borcumdur. Yəni bir Azərbaycan Respublikasında yaşayan hər kəsin borsalı insanının yanında dayanmaq bir vətəndaşlıq, soydaşlıq borcudur. Bunu eləməliyik, təbii ki. Amma mənim izlədiyim, yəni təkcə borsalı cəmiyyətin üzvü olduğum üçün demirəm, amma ümumiyyətlə, borsalı cəmiyyətin neçə illərdə fəaliyyətini izləyirəm. Elat bayramında da, borsalı cəmiyyətin cari fəaliyyətində də hər zaman Azərbaycan bayrağı da yanaşı, Gürcüstan və Türkiyə bayraqları da başımız üzərində dalğalanıb və Gürcüstanın ərazi bütövlüyünə sayğı mənim gördüyüm borsal cəmiyyətində hər zaman prioritet mövzu olur. Yəni, mən bundan yola çıxaraq gerçəkdən bir axsaqqalımızdan təkcə borsal cəmiyyətin idarə heyəti üzvü kimi deyil, həm də bir borsalının Gürcüstanda yaşayan soydaşlarımızın bir axsaqqalı, ziyalısı kimi soruşmaq istəyirəm ki, hörmətli Mədət müəllim, bütün bu şərtlər daxilində Gürcüstan hakimiyyətinin 2014-cü ilin oktyabrında Borsal Cəmiyyəti sədrini Zənufa Məmmədliyə, ondan öncə də cəmiyyətin sədr müavini Salman Muruzliyə qarşı giriş yasağı qoymasının sizcə arxasında nə dayanır? Bu nəyə və bu gün də Zənufxan bəyə qarşı həmin o giriş yasağı götürülməyib? Bax, mən istəyərdim bunu sizdən bir axsaqqal kimi səbəbləri haqqında soruşam. Rüfət müəllim, bu sual çox ciddi sualdır, çox mürəkkəb sualdır. Mən sizi inandırım, bu sualın cavabını nə ona yasaq qoyanlar bilmir, nə Zəlmxan müəllimin özü də bilmir. Nədir bu? Çünki bir hadisə baş verəndə onun bir səbəbi olmalıdır. O nəticə hardan əmələ gəldi. Zəlmxan müəllimə qarşı edilən bu hərəkəti heç kəs başa düşmür bu nədir. Amma burada bəzi nüanslar var. Mən onu nəzərinizə çatdırmaq istəyirəm. Təxminən 2 il bundan əvvəl belə bir xəbər yayıldı ki, baş keçiddə, bir Elat baş keçiddə keçilir. Orada rayon rəhbərləri buna ağız-burun əyirlər, nəsə razı deyirlər. Biraz məsələ mürəkkəbdir. Və biz Zəlmxan müəllimlə bu qərara gəldik ki, daha burada yeganə bir yol budur ki, birbaşa rəhbər, rayon rəhbərinin yanına girək. Bəzi məsələləri izah eləyik. Hərçən Zəlmxan müəllim getmək istəmirdi, deyir ki, bəlkə də buna ehtiyac yoxdur, nəsə getdi oraya. Xahiş elədik ki, mən az çox gürcü dilində bilirəm, gürcə xahiş elədim ki, çox xahiş eləyirəm sizin, vaxtınız az, doğru bilirik, iş güc adamsınız. Amma bizə cəmi cümlətəni 3 dəqiqə vaxt ayırın. Bu razılaşdı, mən, Rüfət müəllim, bizim işlərimizin bir neçə nümunəsini o cümlədə çıxartdığımız Elatdan Elata jurnalı və s. və o siz bəyək buyurduğunuz 3 bayrağın bir yerdə olması və s.ləri bunları mən onun nəzərinə çatdırdım. Bir-bir oxudum, izah elədim, belə baxdı-baxdı, bir sözcə sakitcə dedi savadiri. Mən özür istəyirəm, o söz biz Gürcüstanda yaşayanlar bilirik. Ana sözcü söyüdü. Mən də zarafatla buna gülə-gülə dedim ki, biz onların anasını ağlada bilmirik. Onlar bizim aramıza düşüb, belə ziddiyyət yaratmaqla bizim aramıza ağladılar. Bu xeylaq güldü, doğrusan dedi. Burada məlum oldu ki, o kiməsə söyür. O söydükləri kimlərdir? O söydükləri hər şeydən əvvəl baş keçiddə belə bir vəziyyət var da, Fət müəllim. Deməli, orada belə götürdükdə, o vaxtı Qamsa Xurdiyada, o tufan qalxanda da bizə qarşı, Azərbaycanlara qarşı gürcülər o qədər İti deyildilər, sərt deyildilər, kəskin deyildilər. Deməli, bu işi eləyən orada bir qrup gürcülər var. Onlar gürcü deyil, onlar ermənidir. Familiyasını dəyişmiş, gürcüləşmiş ermənilərdir. Bura bizim vətənimiz deyərək belə bir hay-hari qaldıranlardır. Yenə də həmin qüvvələr maneçilik törədir və çox təəssüflər ki, bəzən bizim öz içərimizdən o balta sapı söhbəti var da,
öz içərimizdən çıxan bəzi savadsız, nadan, millətini sevməyən, yalnız bu günü düşünən insanlar da bəzən bu işlərə maneçilik törədirlər. Ona maneçilik törətmək üçün orada olan hər bir adama qarşı müxtəlif qərəzli söhbətlər edirlər, yuxarılara nələrsə çatdırırlar. O, hər birimizə qarşı o söhbət... Bir misal var, deyir, bar verən ağaz daşlar. Bəli, daşları. Məsələn, o cümlədən də, məsələn, Zəlbxan müəllim haqqında da nəsə deyirlər, amma fakt burasında yer düşmüş ki, mən Zəlimxan müəllim haqqında bir neçə fikrimi söyləyəm, öz fikrimi yox. Məsələn, Zəlimxan haqqında mən danışanda hər şeydən əvvəl böyük akademik Budaq Budaqovun bir cümləsini demək istəyirəm. Onun belə bir cümləsi var, o cümləsi var dəndə, o adam bizim borçalı cəmiyyətini bəyənən, onu təqdir eləyən adam və iştirak edirdi bizim məclislərdə. O adamın belə bir, onu biz vermişik, o elatdan, belə bir ifadəsi var ki, Türk kişilərində olan bütün müsbət cəhətlər Zəlimxan Məmmətlidə birləşmişdir. Bu bəsdir. Bilirsən, bundan sonra maraqlı burasındakı belə bir akademikin, Cəlal Allahverdiyev, düzüm deyirəm, Cəlal Allahverdiyev kimi, Telman Əliyev kimi akademikləri, Sabir Rüstəmxanlı kimi, bir tanınmış məşhur xalq şairinin borçalı cəmiyyətinin bu işlə təqdir etməsi, hətta belə onların əksəriyyəti bizim o baş keçiddə olur, sizlə barmanda yadınıza cəlif olur, onların iştirak. Bütün belə bir məqamda o ortada bəzi adamlar aralığı qarışdırırlar və bütün bunlar da o gürcülərə düzgün təsir eləmir. Onlar araşdırmırlar, Fət müəllim, onlar məsələnin mahiyyətini araşdırmırlar. Mən çox özür istəyirəm. Biz nə seyləməli ki, bütün bir dəfə mən belə təklifim oldu, nə ki işlərimiz var, qoy komissiya yarasınlar, baxaq, görək, biz gürcülərə qarşı bizdə heç nə yoxdur. Əksinə, Zəlimxan müəllimin bir dəfə mən hələ çıxışında, bir sözündə, bir söhbətində, hətta iki nəfərli söhbətdə də gürcülərə qarşı ciddi bir pis söz eşitməmişəm, həmişə biz gürcülərlə qardaşıq, bu qardaşlığı qorumalı. Bəli, ərazi tövlüyü bizim, ərazi tövlüyümüzdür. Onların taliyi bizim taliyimizə oxşardır. Biz iki eyni bəxti insanlar, yeganə Zəlimxan müəllimin dediyi bu sözlər birdən-birə. Şəxsən mən belə deyək ki, əgər Gürcüstan rəhbərliyində olsaydım, mən Zəlimxan müəllimin elatını gəlib buradan qatarla aparardım onu etdi. Gülçəklə aparardım, Zəlimxan müəllimi də başda oturardım. Bu cəhətdən orada belə bir ciddi ziddiyyətlər var. Aydındır. Yəni, problem kənardan, gerçəkdən, siz dediyiniz kimi, biraz müəmmalı görünür və açıq səbəb bildirilmir. Yəni, artıq il yarımdır ki, həm borsalı cəmiyyəti bundan məşğuldur, həm Azərbaycan cəmiyyətini məşğul edib bu məsələ. Təbii ki, bununla bağlı cəmiyyətin özünün də fəaliyyətləri var. Yəni, Zəlimxan bəyin yasaq qərarının Gürcüstan tərəfindən, qeyri-qanunlu belə deyək, yasaq qərarının götürməsi ilə bağlı. Nə istəyərdim, bununla bağlı cəmiyyətin nə kimi fəaliyyətləri oldu? Bunu eşidək, Elif bəy. Rüfət bəy, təşəkkür edirəm. Mən buna bir arayış verməzdən əvvəl, öncə bir iki fikrimi mən də söyləmək istəyirəm. Deməli, borsal cəmiyyətinin o bayaq bir tezisini dedik, o tezislərindən biri də, bəlkə də ən önəmlisi, Azərbaycan, Gürcüstan və Türkiyə dövlətlərinin strateji əməkdaşlığa, yaxın dostluğa, sıx əlaqəyə dəvət eləməkdir. Və bu da bayaq söylədiyimiz kimi o dünyanın bu qlobalaşan bir zamanında, dünyanın terror hadisələridir, separatçılıqdır, müharibələrdir, baş alıb getdiyi bir dövrdə. Yəni özümüzü sığortalamaq üçün, Güney Qafqazı, Azərbaycan, Gürcüstanı və s. sığortalamaq üçün bax bu dostluq prinsipini irəli sürdük və bu da şükür Allaha qaydasındadır, davam edir, gedir. Lakin bir şey də qeyd edelim, Zəlimxan bəyin əgər üzünü tutub deyirsə də, ay borçalılar, Gürcüstanın anayasasını sevin, Gürcüstanın ərazi bütövlüyünü sevin, Gürcüstanın bayrağını sevin. Hətta Zəlimxan Məmmətli xarici səfərlərdə, biz onu sosial şəbəkələrdə də izlədik, televiziyalarda izlədik, Gürcüstanın bayrağını başın üzərinə qaldırırdı. Nədən ki, bu borçalı cəmiyyətinin sədri idi və Gürcüstanı heç də gürcülərdən az sevmir. Ən millət sevər Gürcüdən az sevmir Zəlimxan bəy Gürcüstan torpağını, Gürcüstan ölkəsini. Və bunun qarşılığında onun Gürcüstana girişinə yasaq qoyulması çox gülməlidir. Heç bir məntiqə də sığmır. Amma bir şey də deyim. Deməli, dəfələrlə biz buradan öz etirazımızı bildirsək də, deməli, Gürcüstan və Azərbaycanın əlaqədar təşkilatlarına, dövlət orqanlarına müraciət eləsək də, bu baş tutmadı. Sonra nə baş verdi? Bəyəq Mədət müəllim də qeyd elədi. Bizim buradan millət vəkillərimiz, sonra bir çox təşkilatlar, qeyri-hökumət qurumları, siyasi qurumlar hamısı müraciət elədilər Gürcüstan hökumətinə. Sonra Türkiyədən də bu baş verdi. Kifayət qədər, bəlkə də 100-ə yaxın təşkilat orada müraciət elədi.
İndi siz fikir verin. Bunu görməzlikdən gəlirsə də Gürcüstan siyasi hökuməti, bu o deməkdir ki, bu təkcə Zəlimxan bəyə deyil. Bu həm borçlulara, həm ona müraciət eləmiş bizim ziyalılarımıza, millət vəkillərimizə, həm də o Türkiyədən müraciət edən o təşkilat rəhbərlərinə, təşkilatlara hörmətsizlikdir. Ya bu yasaq əvvəl-axır qaldırılmalıdır və niyə də olmalıdır? Əgər bir insan sənin bayrağını başının üzərinə qaldırırsa da, gənclərə özünü örnək göstərirsə də, bu vətəni, bu torpağı sev deyirsə də, onun ərazi bütövlüyünü dəstəklə deyirsə də, Gürcüstanın işğal altında olan ərazilərini o terrorçuların əlindən geri alaq deyirsə də, onun qabağını kəsmək nə deməkdir? Deməli, sən artıq düzgün nümunə göstərmirsən öz vətəndaşlarına. Sən o vətənin torpağın sevilməsini istəmirsin deməkdir. Ona görə mən bir daha bu fürsətdən istifadə edib televiziya vasitəsilə səslənirəm Gürcüstan siyasi hakimiyyətinə ki, bu qərarı ləğv eləmək lazımdır. Bir halda ki, siz ona tutarlı əsas göstərə bilmirsiniz, heç bir əsas göstərə bilmirsiniz, bu əsasız olaraq bu yasaq qərarı tətbiq olunubdur və bu götürülməlidir. Borçlar cəmiyyətinin fəaliyyətinə gəldikdə isə elatla bağlı, deməli, hər il olduğu kimi bu dəfə də bizim təşəkkül olaraq tədbirlərimizi keçirdik, Dədə Cəmal məclislərində bu məsələni qaldırdıq. Hətta bu yaxınlarda onu deməli təşkilat komitəsi yaradıldı və start verildi ki, biz artıq elata hazırlaşırıq və inşallah böyük bir ekiplə yenə yola düşəcəyik və bizə müraciət edənlərin sayı hesabı yoxdur. Rusiyadan, Türkiyədən, Güney Azərbaycandan və dünyanın başqa-başqa yerlərindən, hətta biz Qırğızstandan deyilsə ki, gələcəyik. İnşallah böyük bir tədbir keçiriləcəkdir. Zəlimxan bəy məsələsindən bağlı isə artıq bildiyim kimi vəkil də tutulubdur. Bu vəkil artıq fəaliyyətdədir. Gürcüstanda görüşlər keçiriləcək və yaxından inşallah bu yenidən dövlət səviyyəsinə qaldırılacaqdır. Ancaq Gürcüstan hökuməti bunu eləməməlidir. O niyə dövlət səviyyəsinə qaldırılmalıdır? Ya burada elə bir qlobal bir problem yoxdur. Heç nə yoxdur. İnsan gəlir, əksinə səni sevməyə dünyanı təhrik yönləndirir. Türkiyədən bu qədər insan gəlib Gürcüstanı sevirsə də və Gürcüstanın mədəniyyətini daşıyırsa da, öz mədəniyyətini gətirib burada deməli, təbliğ edirsə də, bunun nəyi pisdir? Bunları dəstəkləmək lazımdır. Və bunun sayəsində də bizim borçalılar, borçalı gəncləri inkişaf edirlər, fikir mübadiləsi aparırlar, mədəni diyaloq qurulur və bu çox gözəldir. İnteqrasiya dərsində və bunu təbii ki, Gürcüstan, biz ötən ilki Elat bayramında da gördük, artıq Gürcüstanın siyasi hakimiyyəti belə Elata maraqlıdır. Əgər sən Elata maraqlısansa, Elatın memarını, Elatın banisini niyə Gürcüstana buraxmamalısan? Burada biraz təzadlar var, paradoksal hallar var. Hər halda biz bugünkü verilişimizin sonunda istəyərdik ki, daha nikbin notlarla isə bugünkü verilişimizi. Problemlər var, Gürcüstanda baş verənləri biz də bilirik, toponim problemlərini bilirik. Niyə bizim toponimləri dəyişmək istəyirlər, bunu da anlamaqda bəlkə də zorluq çəkirik, amma əslində mahiyyəti bilirik. Orada bizim Güney Azərbaycandan, digər bölgələrdən fərqli olaraq dil sorunumuz olmasa da kadr sorunlarımız var. Universitetdə bizim kifayət qədər təhsil alıb borçalıya qayıdan insanlarımız var. Mən bununla bağlı istəyərdim ki, son yenə də sizin bizim Elat bayramı ilə bağlı, borsal cəmiyyətinin gələcək fəaliyyətləri ilə bağlı qısaca olaraq fikirlərinizi, bir aqsaqqal öyrədlərinizi eşidək və Elbəy bəyə fikirlərini eşidək. Elat haqq işidir. Haqq işi həmişə qalib gəlir. Və mən əminəm ki, Elat davam edəcək, uzun illər boyu davam edəcək. Və Elata qayğı göstərən, Elata onu müdafiə edən hər bir şəxsə mən minnətdarlığımı bildirirəm, o cümlədə sizə, sizin verilişə, bu verilişdə əziyyəti olan bütün insanlara və dinləyicilərimizə sağ ol deyirəm. Qoy dinləyicilərimiz də qəlb, cismən olmasadalar, ruhan, qəlbən elatda olsunlar. Gerçəkdən elatda olub, bizi sevirik. Elbəy bəy, buyurun sizin son. Rıfat bəy, təşəkkür edirəm. Mən əvvəlcə o toponimlərdən bağlı bir qısaca bir fikrimi izah edeyim. Deməli, bu 90-cı ilin əvvəllərində baş vermişdi. Bolnis rayonunda 31 kəndin adı dəyişdirildi. Qədim türk adları idi bunların hamısı və o adlar gücləşdirildi. İndi mən bir şey deyim. Biz bilirsiniz ki, məlumatlıyıq, oxuyuruq kitablar falan. Nə Türkiyədə, nə Rusiyada, nə dünyanın heç yerində tarixi toponimlər dəyişdirilmir. Bildiyimiz kimi Rusiyada Sibirdən tutmuş şərqin lap uzqar nöqtələrinə kimi qədim türklər yaşayıbdı və o toponimlər bu gün də yaşayırlar. Və biz hansına baxsaq, görək ki, bunu heç bir dəyişilməyib. Türkiyədə müşahidələr göstərdi ki, və orada da Yunan adları orada yaşayır, dəyişmirlər. Onda Gürcüstana nə düşüb ki, xeyr ola, sən tarixi toponimləri dəyişirsən. Və onlar qaytarılmalıdır. Və bu, hesab edirəm ki, bütün borçlular kimi mən də bunu tələb edirəm və o toponimlər qaytarılmalıdır.
Çox sağ olun. Bu ilatla bağlı bayaqları fikrinizi aldıq. Mərhət müəllimə də, əgər sözünüz qalmadısa, biz əziz izləyicilərimizlə qulaq istəyirik. Bir kəlmə, siz demişkən, ilk bir notlarla bitirək və buradan yenə də fürsətdən istifadə edib bütün dostları, bizi dinləyən hər kəsi Elat bayramına dəvət edirik, borsal cəmiyyəti olaraq və inşallah Zəlimxan bəyin də yolları açılacaqdır. İnşallah. Zəlimxan bəy orada bizim gürcü rəsmiləri ilə bir yerdə açılış nitqi söyləyəcəkdir. Hesab edirik ki, Azərbaycan siyasiləri də orada iştirak edəcəklər və ki, bundan əvvəl yazdığım şeirdən bizə bənd deyirəm. Əlbəttə, buyurun. Elat günü açılınca qutrudan, haqqa doğru yol başlar armuturdan, üç ölkənin bayraqları əllərdə, bu birliyə marş oxuyar dillər də, borsalıya milyonlar axışacaq, mutlu gözlər sevgi ilə baxacaq, süzəcək dodaqlar gör neçə ayə, gəl üç dostu bir arada görməyə, Azərbaycan, Gürcüstan, Türkiyə. Türkiyə. Çox sağ olun, təşəkkür edir əziz izləyicilərimiz. Biz Soydaş proqramının daha bir buraxılışının sonuna gəlib çatdıq. Az danışdıq, amma mənə elə gəlir ki, fikirlərimizi sizə müəyyən mənada çatdıra bildik. Borsalda soydaşlar, yaşayan soydaşlarımız hər zaman yanında olduğumuzu bir daha soydaş olaraq ortaya qoyuruq və hər zaman da belə olacaq. Qarşıda Elat bayramı var. Biz Kanal 13 ekibi olaraq yenə də orada olacağıq. Elat təkcə bir elin, bir obanın deyil, bütünlükdə Türk dünyasının bayramıdır. Gürcistanın bayramıdır. Gürcistanda yaşayan soydaşlarımızla bərabər dünyada öz haqqını tələb edən, öz varlığı uğrunda mübarizə aparan insanların bayramıdır. Və Gürcistan hakimiyyətinin də o bayrama gəlməsi 7-8 ildə artıq 2009-cu ildən Borsal Cəmiyyətinin Elat ənənəsinin nə dərəcədə doğru olduğunu göstərdi. Bugün Elat ənənəsinin İstanbulda, Bursa'da və bugün Sivas'da davam etməsi də bunu göstərir ki, Elat öz varlığı ilə doğru olub, doğru, dürüst yolda olub və Elat ənənəsi yenə də davam edəcək. Bir daha hörmətli Mədət müəllimə və Elbəy bəyə təşəkkür edərək bugünkü proqramımızı sona çatdırırıq. Sağ olun, sağlıqla qalın.